Salam, hər vaxtınız xeyir olsun. Bu isə bizim ləvəngimizdir. Gördüyünüz kimi hazırlamışam. Duzladığım istiyotda toyuğu birinci yuyuruq, hər tərəfini, içini. Artıq tüklər varsa o tükləri təmizləyirik. Sonra quruluyuruq. Duz istiyot, palçıq turşu əlavə edib hər yerini sürtürük. Və ləvəngi əlbəttə ki, olmazsa olmazsa ləvəngisini hazırlamalıyıq. Ləvəngi üçün nə əlavə edirik biz bura? Mən deməli 3 baş qırmızı soğan və bir də ağ soğan götürdüm. Qozda, yəni qoz ləpəsini, cəviz deyirlər bəzi bölgələrimizdə, yuyuruq. Mən ilk öncədən onu yuyuram. Çünki açıq, bildiyimiz kimi çərəz dükanlarında açıq vəziyyətdə olur. Ona görə də mən yuyuram. Onu bir çay daşmanın üzərinə sərib gecədən quruyur. Quruduqdan sonra isə çəkirəm. Sonra soğanı çəkib suyunu sıxırıq. Həmin o qoza əlavə edirik, duz istiyot, biraz da palçıq turşu. Qarışdırırıq. Mən belə eləyib buzluqda da dondururam ləvəngiləri. İstədiyimiz vaxtda hazır tez bazar çıxarıb hansı toyuğa və yaxud da quşa bişirmək istəyirsə əlavə eləyirik. Deməli, buradan belə göstərim. Ləvəngisini əlavə eləmişik. Buralara da doldurdum. Mən sinələrini də yarım doldururam. Hər yerini duzlayıb istiyotlayıb hazır şəkildə soyuducuda bişirməmişdən öncə 3 saat, 2 saat, hətta lap gecədən eləyib saxlasanız daha da yaxşı olar. Hazırlayıb bişirənlərə nuş olsun. Allah hər kəsə bol ruzu, halal nemət yetirsin.